Şəkərin qənimi, bəli. Ay Allah, bu nədir belə? Aaa! Nə gözəl, bu nədir o belə? Üstü yazıq. Ay bana, bu nədir? Çox qəribə bir şeydir bu nədirsə. A, sındırmaq lan. Sınacaq bu. Sən belə sevmədiyin adamdır. Ay yox, mən hamını sevirəm bu ağa, sevmədiyin. Ay şakalar imiş bu. Rək. Top şəkildə, ay Allah, heç çəkir, ev yox bunları yiyər indi, ay ev yox. Əsas şəkər də alınır, əsas odur ki, sən buradasan, bizimləsən. Çox təşəkkür edirəm, var olasınız, bu nə maraqlı bir şeydir bu. Çox təşəkkür edirəm, ay Allah, can. Ay edin, əsas odur ki, sən öz gücündən düşmənlərin hamısını sındırdın və qalib gəldin. Ay Allah, qurban olarım, çox sağ olun, çox təşəkkür edirəm. Aha.